Sokarı Nazəri Qaz istehsalat birliyi tərəfindən yeni ilə keçidlə bağlı qazdan istifadə limitlərinin yenilənməsi başa çatıb. Bunu birliyin qəza çağıırıq xidməti şöbəsinin rəisi Xalidə Şimşək açıq qapı aksiyası çərçivəsində media və qeyri hökumət təşkilat nümayəndələri ilə keçirilən görüşdə deyib. Yenilənmə artıq başa çatıb və yenilənmədən sonra sayğaç göstəriciləri qeydə alınıb - Xalidə Şimşək qeyd edib. Xatırladaq ki, 2021-ci ilin oktyobrunun 16-sında Tarif şurasının iclasında Təbii qaz üzrə toptan satış və pərakəndə satış qiymətlərinin tarif tənzimlənməsinə dair qərar qəbul edilib. Qərara əsasən əhalinin illik istehlakının 1200 kubmetrlədəki olan hissəsi üçün tariflər 10 qəpikdən 12 qəpiyə artırılıb. Əhali üçün 200-dən 2500 kubmetrlədək və 2500-dən çox olan hissələr üçün tariflər müvafiq olaraq 20 və 25 qəpik olmaqla dəyişməyib və əvvəlki həddə saxlanılıb. Qeyri-əhali kateqoriyasından sənaye və kənd təsərrüfatı üzrə qazın tarifləri 20 qəpikdən 22 qəpiyə artırılıb.